Qərbovluzun ekstravagantı Lady Gaga'dan xəbərim var. Nə malikanəsindən, nə qeyradi geyimindən, nə səhnədə yıxılmağından danışmayacağım. Sual yaranır ki, bəs nə danışacaqsın Aysona? Elə ən yaxşısı gəlin sureti izləyək. Ekstravagant müğənni Lady Gaga'nın video portallarda yeni mahnısı peyda olub. Amerikalı pop ifasının yeni kompozisiyası Till It Happens To You adlanır. Əldə edilən məlumata görə adı çəkilən ifə Hunting Ground adlı sənədli filmin soundtrack olacaq. Filmin bu ilin payızında işıq üzü görməsi planlaşdırılır. Trekin prodüseri dünya şöhrətli musiqiçi və bəstəkar Neil Rogers'dir. Bəstənin sözləri isə Diamond Warren və Lady Gaga'ya məxsusdur. Filmdə Birləşmiş Ştatlarda kollecdəki seksual təcavüzdən bəhs ediləcək. Artıq ifaçı Lady Gaga'nın pərəstişkarları baş verənləri böyük maraqla qarşılayıblar.